Abizər, mən sağacam. Elə söz analardan düşüb, bəlkə analarımızın şərəfinə. Sən gözəl bir ürəyindən keçən, gözəl bir seyyah deyəsən analarımızın şərəfinə. Buyur, xahiş edirəm, əziz dostum, buyurun. Sağ olun, mən də təbrik edirəm analarımı. Abizər, Məhəmməd əleyhissalam buyurdu ki, qadınlığın ən uca zirvəsi ana olmaqdır. Ona görə deyirlər ki, heç bir vaxt ananın borcunu qaytarmaq olmaz. Atanın borcunu vermək olar. Ancaq ananın borcu ananın haqqı, Allahın haqqı qədərdir. Allah analarımızı var eləsin bir daha. Qucağına köçdü anam torpaq, anam amanəti. Qucağını seçdi anam torpaq, anam amanəti. Laylasını çal anamın, şirin şəkər bal anamın, sən könlünü al anamın torpaq, anam amanəti. Qoyma ki ruhu incisin, çəkdiyi ahı incisin, ürəyimin birincisin torpaq, anam amanəti. Vəkil oğlu yatası ol, bu yerlərdə donası ol, torpaq, anam anası ol. Torpaq, anam amanəti. Torpaq, anam amanəti. Mən analarımızı Allaha əmanət edirəm. Allah sizlərə yar olsun. Eşq olsun bir daha, buyurun. Süleyman mülkünü bölən böldürən, sərkə
kəldələr yatıb, cavanlar yatıb. Daşqına mayala bir köylü xəstə Daşqına mayala bir köylü xəstə Sənsiz illəyirəm sanki qəhəstə Bir gün deyəcəklər qəbrimin üstə Burada şair yatır qəzəl xan yatır Gözlərimi giriyan eyləmişəm mən Anacan bağrımı qan eyləmişəm mən Gözlərimi giriyan eyləmişəm mən Bir ara göz yaran eşk yolunda Bir ara göz yaran eşk yolunda Mm-hmm.